keçirdiyimiz hər gün tarixə dönür. Tarixə yazılan günlərin hamısı yaddaqalan olmayır. Elə günlər var, onlar unutulub gedir. Ellər də var ki, onlar heç vaxt unudulmur, yaddan çıxmır. Belə günləri unudulmaz edən qəhrəmanlardandır şəhidlər. Bu gün Ağdaş biz səhifəsi vətən torpaqlarının azadlığı uğrunda canından keçmiş Daha bir şəhidimizə səratdır. Şəhidliyi özünə ömür qayğısızcan Abbas Hüsnəmət İlcin oğlu 1996-cı il avqustun 4-də Ağdaş rayon Qaradəy kəndində 안dılmışdır. 2002-ci ildə Qaradəy kənd tam orta məktəbinin 1-ci sinifinə getmiş, 2013-cü ildə məktəbi bitirib və həqiqi hərbi xidməti görmüşdür ailəsi iş vəzifələrinə görə açıda köçüb orada qaldıqları üçün yemək tək qalan nəsə ilə yeyərlərdi. O çox zəhmətkeş biri idi. Öz alın təri ilə özünə yeyincaxana belə almışdır. 2020-ci il 27 sentyabrda I Vətən müharibəsində qəhrəmancasına şəhid olunmuş həmsinin qısasını almaq üçün könüllü olaraq döyüş bölgəsinə yollanır. Bu bacılı Cəbrayıl Zəngilan Şüş davamətində 27 döyüşüb. 1920-ci il 27 oktyabr tarixində qızğın döyüşlərin birində üzəyinə qəlpə yarasalaraq qəhrəmancasına şəhid olmuşdur. Müharibə başlayandan Nemətin anası Azərbaycan vəriqlərinə tikərək tamamnansız xalqı hədiyyə edirdi. Ailə ikinci şəhidini vətən yolunda qorba verdi. Nemətin nəşi doğma vətəninə gətirilərək Antenərdə surətdə komandir və əskər yoldaşlarının hərbi iştirakçı ilə yaylı matəşləri altında su məclisi baş vermişdir. İndi Nemətin özü üçün aldığı, ancaq surə bilmədiyi avtomobilin şüşələrini qəhrəman düşəhidimizin şəkilləri və bayraqlarımız bəzəyir. Gəlik deyirlər, bahar deyirlər. Mən isə soyuqda, qışda qalmışam. Şəhidlər ölməzlər, yaşar deyillər. Mən də ölməmişəm, şəhid olmuşam. Bu qədər qəlbimi dağlama, ana. Məndə nur üzünə həsrət qalmışam. Səb özünün yaşını ağlama, ana. Məki ölməmişəm. Şəhid olmuşam. Nəmət kimi vətən uğrunda canını qaçan bütün şəhidlərimizə Allah rəhmət etsin.